Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Səudiyyə Ərəbistanı Pro Ligasının 28-ci turunun maçında paytaxt Ər-Riyad, Əl-Nasr və Əl-Şabab komandaları karşılaşıb. Biqaz Türk mediasına istinadən xəbər verir ki, Əl-Nasr'in 38 yaşlı ulduzu Ronaldo maçın 59-cu dəqiqəsində komandasını 3-2 önə keçirən qola imza atıb və qol sevinci gündəmə gəlib. Əl-Şababla maçda qol vurduqdan sonra sevincini səcdəyə gedərək yaşayıb.